Walker öz ifa üslubu ilə seçilən caz ifaçılarından biri kimi auditoriyanı asanlıqla ələ ala bildi. Sərbəstliyi, musiqiçilər, ələlxüsus dinləyicilərlə yaratdığı səmimi münasibət konsertin ilkin və ən xoş təəssüratlarından birini yaratdı. African-American community. Caz Afro-Amerikan köklüdür. Bu musiqi çox təbii, zəngin, axıcı və sərhədsizdir. O, müxtəlif mədəniyyətləri özünə hopdura bilmək bacarığına malikdir. Beləliklə, caz harmoniyalarla və ritmlərlə birləşib yeni nümunələri ortaya çıxarır. Məşhur caz nümunələrinə özünə məxsus yanaşması olan Michelle Walker onları yeni tərzdə, qəlb oxşayan şəkildə təqdim etdi. Səhnədəki rahatlığı, boğazlarda nümayiş etdirdiyi peşəkarlıq, tembrinin yadda qalan olması, improvizələrin bitkin formalılığı konserti unudulmaz edə bildi. Umay Süleymanlı, Cavid Şərifov, Səhər Çağı.